Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Rusiya Ukraynada Moskvaya lazım olan yerdə xüsusi əməliyyata son qoyacaq. Biz öz mövqelərimizdə möhkəm dayanacağıq. Yeni xəbər xəbər verir ki, bunu Rusiya Federasiyası Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov deyib. O, Rusiyanın Ukraynada Moskvaya lazım olan yerdə xüsusi əməliyyata son qoyacağını bildirib. Rusiya Ukraynada Moskvanın ehtiyacı olduğu yerdə xüsusi əməliyyata son qoyacaq. Biz öz mövqelərimizdə möhkəm dayanacağıq. Qərbin hansı qərarlar qəbul etməsindən asılı olmayaraq, Rusiya Ukraynada xüsusi hərbi əməliyyatın məqsədinə nail olacaq. Amma hələ də Qərbin günahından donması da gərginlikdir. Rusiya mediası Ryabkovun sözlərinə istinad edib. O həmçinin bildirib ki, Rusiya Qərb ölkələrindən Ukraynaya ağır silahların verilməsindən narazıdır. ABŞ Ukrayna ilə bağlı vəziyyətdə olduğu oynamaqda davam edir.